Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Biləcəridə, Binəqədi yolun üstündə 41 nömrəli marşrutdan 250-300 metr məsafədə. Demək, yaşayışlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarını verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, ev içi dolu əşyalı satılır. Demək olar, evin də təmiri qaydasında super təmir vəziyyətdədir. Ev hardasa təxmini 7 daş kürsüdə inşa olunub. Həyətində rahat 2 maşın daxil ola bilər. Bunu nəzərinizə çatdırım. Gördüyünüz kimi bu evin xarici görünüşüdür. İndi daxil oluruq evin içi ilə. Zirzəmisidir. Bunu nəzərinizə çatdırım. Bax, belə hündür kürsülüyə zirzəmisi var. Bax, belə bu yerdədir. Kombi aparatları zaten hamısı qurulub. Artıq əşyaları da görürsünüz, yəni altına girib rahat əşyaları qoymaq mümkündür. Keçən indi hörmətli izləyicilər evin içi ilə tanış olaq. Həyətində belə ətraflı yenə çəkirəm. Drapları qoyulub, qazı su işığı var. Bələdiyyə sənədi var. Bunu da nəzərinizə çatdırıb. Qalxırıq evin içinə. Girən kimi buradan da gördüyünüz kimi ev sahibi burada belə kavilmetlər vurub ki, rahat təmizləmək üçün. Ev təmirli əşyalı satılır. Bir dənə xaladinindən paltar yonma maşından başqa hər şey evdə qalır. Girən kimi gördüyünüz kimi dəhliz hissəsidir. Sağ tərəfdə mətbəxdir. Mətbəx mebelləri təzə yığılıb. Bax, stollardır, mətbəx mebelləridir. Ev demək olar, evdə qalan olmayıb. Az-maz arada bir gəlib qalıblar. Gördüyünüz kimi də bu evin də mətbəx hissəsidir. Genişlikdə göz qabağında rahat stol üstündə oturub yemək yemək üçün əlverişli bir şərait yaradır. Solda, burada qonaq otağıdır. Gördüyünüz kimi də qonaq otağıdır, hörmətli izləyicilər. Bax, stollar təzədir hamısı. Divandır, bax belə. Uqlaboy divan. Hamısı təzədir. Demək olar, istifadə olunmayıb, hörmətli izləyicilər. Gəlib yerində baxa bilərsiniz. Evin təmiri göz qabağında. Buradan keçirik, burada bir yataq otağıdır. Bax, mebelləri yenə təzədir. Ev əşyalı satılır. Nəzərinizə çatdırım. Hardasa bura təxmini bir 15 kvadrat olar. Ölçüləri də yaxşıdır evin. Demək olar, otaqları genişdir. Sonda bura uşaq otağıdır. Gördüyünüz kimi də burada hardasa 12 kvadrat olar. Uşaq otağı için də otaqları geniş, normal. Yaxşıdır 12 kvadrat. Sonda burada dəhlizdir. Dəhlizin sonunda da burada sanuzeldir. Gördüyünüz kimi də sanuzel zaten hamısı təmiri qaydasındadır. Hörmətli izləyicilər, indi ev sahibi burada nə varsa özünə uyğun eləyir. İndi alan adam gəlib özünü dəyişdirə bilər. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmana köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymət evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın zəvran zaman. Yenə nəzərinizə çatdırıram. Bir elektroniklərdən başqa evdə demək olar hər şey qalır evin içində. Nəzərinizə çatdırıram. Evin qiyməti, start qiymət 90 mindir. Real alıcı olsa endirim olmaqla birbaşa sahibinə görüşəcəksiniz. Son sözü ev sahibi deyəcək, hörmətli izləyicilər. 90 min içi dolu əşyalı. Qiymət də yaxşıdır. Yəni ev kürsülüdür, təmirlidir. Hazır gəlin, girin, yaşayın. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət.